Fərqli hazırlıq kursu axtarırsan, biliyini artırıb daha böyük uğurlar əldə etmək istəyirsən, bizə qoşulmaqla siz fərqliliyi hiss edəcək, sərfəli qiymətlər və kampaniyalarımızdan hər zaman məmnun qalacaqsınız. Peşəkar və təcrübəli müəllimlər, analoqu olmayan metodika və yüksək səviyyəli təchizat. Bizimlə hədəfinizə daha yaxın olacaqsınız. Xidmətlərimiz, magistraturaya hazırlıq, dövlət qulluğuna hazırlıq, müəllimlərin işə qəbuluna hazırlıq, xarici dil və kompüter kursları. Bizimlə magistraturaya hazırlaşanlar nəinki vebsaytımızda öz qiymətləndirmələrini görəcək, həmçinin digər tələbələrlə öz müvəffəqiyyətlərini müqayisə edə biləcəklər. Hətta dərslər zamanı istifadə olunan bir çox vəsaitlər də ödənişsiz verilir. Yüksək nəticələrimiz isə üstünlüyümüzün sübutudur. Access to success. Daha böyük uğurlara doğru.